İngilis lər öyrənməsi ilə bağlı 3-cü videomda hər birinizi xoş gördük. Bu günlər isə mən sizə danışacağam dil öyrənərkən doğru metodologiyadan. Bu əslində fundamental bir mövzudur yoldaşlar. Baxın, ölkəmizdə indiyə qədər əksər dil mərkəzləri, hətta məktəblərdə bizə dili fən olaraq öyrətməyə çalışıblar. Yəni oxumaq üzərindən, yəni gözlə, vizualla Biz daim oxumuşuq, baxmışıq, sözləri çıxarmışıq, yazmışıq, tərcümə eləmişik, əzbərləmişik, gəlib müəllimə danışmışıq, 5-dən 4-dən alıb evə getmişik. Amma baxın, bütün bu proseslər sonda gətirib ona çıxardır ki, bizim oxuyub tərcümələ qabiliyyətimiz çox super olur, çox yüksək olur, amma nədənsə normal bir ingilistlə nə danışa bilirik, nə də onu dinləyərkən başa düşürük. Bu onun göstəricisidir yoldaşlar. Baxın, biz hətta öz ana dilimizi uşaqlıqdan öyrənəndə heç bir zaman bunu gözlə etməmişik. İnsan Fərqi yoxdur millətindən asl olmayaraq və öyrəndiyi dillərdən asl olmayaraq dilləri dinləmənədir. Məşhur alim Steven Krashen, Dr. Steven Krashen-ın möhtəşəm bir nəzəriyyəsi vardır. O deyir ki, dil öyrənilməsində 4 bacarıq iştirak edir: oxumaq, dinləmək, yazmaq və danışmaq. Və onu 2 hissəyə bölərək qeyd edir ki, input adlanan hissədə, yəni məlumatların beyinə daxil olması iki şəkildə baş verir: ya oxuyaraq ya dinləyərək. Və məlumatların da beyindən çıxması iki şəkildə baş verir: ya yazaraq ya da danışaraq. Dr. Steven Krashen deyir ki, əgər 5 yaşında bir uşaq, o uşaq ki, əslində məktəbə getmir. Məktəbə getmir, hərfləri bilmir. Hərfləri bilmirsə oxuya bilmir. Oxuya bilmirsə yaza bilmirsə. Bəs bu uşaq necə öz anadilində rahat 5 yaşında danışır? Axı bu oxuya bilmir. Axı bu kitabdən qrammatika təşilməyib. Cəmi bəsində çox sadədir. Crash deyir ki, o ona görə yaxşı danışır ki, output isə də. Çünki input isə də çoxlu dinləmə edib. Da çox sıralar məktəbdə yazmaq istirsə yaxşı, o zaman oxuması lazımdır. Çox sadə bir bəsit bir düstur. Ona görədir ki biz bu günləri təəssüflər olsun ki, fərqli fərqli dil mərkəzlərinə müraciət edəndə orada bizə çoxlu oxutdurmağa çalışdırırlar və bizi inandırırlar ki, çoxlu oxusan yaxşı danışacaqsan, amma nəticə bunun tam tərsidir, yəni. Baxın yoldaşlar, işte, nə qədər insanlar bu günləri danışa bilməməkdən sırf həziyyət çəkirlər. Heç kim bu gün problemi testdə, çalışmada, söz az bilməsində, tekstlərin tərcüməsində deyil, bunu biz çox yaxşı bacarırıq, hətta beynəlxalq imtahanlardan olan IELTS toy fundan da yüksək paralel oluruq. Bizim yeganə problemimiz danışa bilməməyimiz. Necə ki bu problemlə vaxtilə mən də İngiltərədə olarkən qarşılaşdım. Yüksək test nəticələri ilə İngiltərə getsəm də yerli dil daşıyıcıları ilə danışıqda çox əziyyət çəkdiyimi gördüm. Və o vaxt mənim müəllimlərimdən biri Кейç adlı bir xanım mənə dedi ki, Orxan dinlə. Nə qədər çox dinləyəcəksənsə, o qədər də yaxşı danışacaqsan. Və bəs buna görə də mənim bu gün təklif etdiyim Hello Study paketlərində dərslərimizin 100% 95 faizi dinləmə və danışıq üzərindən qurulur. O insanlar ki, illərlə getdilər, öyrənməyə çalışdılar, oxudular, əzbərlədilər, bitirmədiyi kitablar az qala qalmadır, amma hələ də ingiliscə danışa bilmirsinizsə, mənim bu dediyim metodu yoxlayın. Və çıxışıma məşhur tədqiqatçı James Crawfordun Bir statidi də başa vurmaq istəyirəm. O deyir ki, hər hansısa bir toxumun meyvəyə dönüşmə ehtimalı var. Yetər ki, ona kifayət qədər su verəsiniz. Bizim beynimizdə də istənilən xarici dildə rahat danışmaq potensialı var. Yetər ki, onu sulayaq və o suyun adı dinləmədir. Oxumaq deyil, yazmaq deyil, test və çalışmaq istəmək deyil. Nə qədər çox dinləyərsənsə, bir o qədər də öyrənmək istədiyin, hədəf dili olan xarici dildə çox rahatlıqla danışacaqsan. Hər birinizə uğurlar və sizi 4-cü mövzuda görmək məmneyim. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.